Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Müğənni Nüşabə Musayeva meyxanası Rüfət Nasoslu ilə bağlı qalmaqallı paylaşım edib. Globalnet bizim mediaya istinadən bildirir ki, bununla bağlı sənətçi sosial şəbəkə hesabında post paylaşıb. Nüşabə qarşı tərəfi, yəni Rüfəti efirlərdə onun haqda xoşa gəlməz fikirlər səsləndirdiyini yazaraq, sonuncu dəfə xəbərdarlıq ünvanlayıb, sən öz aləmində güya mənimlə məzələnib məni ələ salırsan. Başın qaçıb sənin. Kimlərlə səhv saldın məni? Bir də hansısa verilişdə mənə söz deyib atmaca atarsan, sonra da təkrar o qələtə edib səhifəndə paylaşarsan, bildin. Məni kimlərləsə qarışdırma. Adamını tanın, özünə tay olanlarla məşğul ol. Bu paylaşıma görə mənə kimsə ağız açmasın. Məndən üzr istəməyənə dək bu paylaşım silinməyəcək. Bir arada vaxt tap özünə hörmət elə, sonra da yerini və həddini bil. Mən kimsələrə bənzəmərəm. Ağıllı ol ə.